Salam hörmətli izləyicilərimiz, Yeni Ramanda tam mərkəzdə 316 saylı məktəbin yaxınlığında yerləşən 3 sot torpaq sahəsinin içində inşa edilmiş 2 mərtəbəli həyət evi sizə təqdim edirəm. Həyətində belə bir tikili var. Həm sanitar qovşağı kimi istifadə oluna bilər, həm ya da ki sklad kimi. Bura bisetkadır. Bisetkanın altı su anbarıdır. Həyəti kifayət qədər genişdir. 8 daş kürsülü evdir. Çox möhkəm, keyfiyyətli tikilmiş evdir. Keçək evin içinə. Girəcəkdə belə bir holdur. Qabaqda qonaq otağı yerləşir. Belə bir qonaq otağıdır. Qeyd eləyim ki, sənədli evdir. Həm evin, həm torpağın çıxarışı var. Bura evin mətbəx hissəsidir. Mətbəx də genişdir. Ev şəxsi özü üçün tikilmiş evdir. Mərtəbələr arası monolit betondur. Bura bir otaqdır. Bura isə sanitar qovşağıdır. Hamam tualet ayrı-ayrı. Kafellidir, hazırdır. Qalxaq yuxarı mərtəbəyə. Yuxarı mərtəbə 4 otaqdan ibarətdir. Bura geniş bir otaqdır. Yataq otağıdır. Bura bir otaqdır. Burada növbəti yataq otağıdır. Sənəd paket kupçadır. Yəni həm evin, həm torpağın kupçası var. Su, qaz, işıq, kanalizasiya, internet, istilik sistemi, kombidir. Kondisionerlər var. Ətraflı məlumat üçün 055 525 66 56 nömrə ilə əlaqə saxlaya bilərsiniz.